Tez siz isminə soruşurlar Gorxan müəllim. Gün ərzində niyə bu qədər ingilis dilində çalışırsınız? Sizin videolarınızı görürük. Nə bilməsə, səhər tezdən dəniz qırağında, parkda gəzirsiniz, qulağınızda naushnik, ingilis dili dinləyirsiniz, oradan canlılar edirsiniz. Sizin ingilis dilə ehtiyacınız var, bəs siz ingilis dilini öyrənib bitirməmsiz? Başlanğıcda bu mövzuya çox qısa bir daha aydınlıq gətirmək istəyirəm. Baxın, mənim üçün sədin əsl mənasını özlərində işləyən insanlar, karyerasının o zirvəsində olan insanlar, onlar üçün nə isə bitirmək deyə bir şey yoxdur. Onlar misal üçün davamlı kitab oxuyurlar. Onlar davamlı nisbət qabiliyyətlərini şəffətdirirlər. Onlar davamlı şəkildə dil bacarıqlarını şəffətdirirlər vəsayə vəsayə. Çünki yoldaşlar baxın, bu necə ola bilər ki, insan nə isə öyrənsin və ondan sonra heç onun bir də üzünü açmasın və illər sonra bunu yaddında qalsın. Xatırlırsınızmı, hər birimiz uşaq olanda məktəb vaxtı elə Azərbaycan dilində öyrəndiyimiz yüzlərlə şeylər, nağıllar, nə bilim, nələrdirlər. Hansı birindisini yadınızdadır? Ola bilər epizodik olaraq bəlkə bir iliksiz yadda qalardı amma o qədər şeyin müqabilində hətta öz, öz ana dilimizdə öyrəndiklərimizin neçəsini bu günləri keyfiyyətli şəkildə xatırlayırıq. Deməyə ola ki heç birini. Dil də istisna deyil yoldaşlar. Dil öyrənmə prosesi heç bir zaman bitmir. Bu bir fiziki idman növünə bənziyər. Bir idmançı bir neçə il işləyər, çempion olar. Düzdürmü? Formada qalar. Sizə sual verirəm. Əgər bu idmançı çox yox 3 ay idman etməsə və necə gəldi yaşasa Həmin o formanda qalacaq mı? Həmin o çempionun 3 ay sonra, 5 ay sonra, 6 ay sonra hansısa bir yarışda iştirak edib yenidən çempion olacağı nə qədər reallıdır? Bax bu da həmin şeydir yoldaşlar. Mən dili ona görə çox işlətmirəm ki, mənim artıq zamanım var və ya hətta ki özümü göstərmək istəyirəm. Bunun sözün əsl mənasını artıq mən başa düşmüşəm ki, bu sanki bir Dəmərə bənziyər. İşlətməsən pasdanar. İşlətsən daha yaxşı danışarsan. Baxın, eynən Azərbaycan dilindəki kimi. Bu gün bəyəm Azərbaycan dilində hamı eyni şəkildə axıcı nati kimi danışır. Təəssüflər olsun ki, mən bu günləri Günərzində etdiyim konsultasiyalarda cavan yoldaşlarda görürəm ki, hətta bəzi insanlar özlərini Azərbaycan dilində təqdim etməyə belə çətinlik çəkirlər. Amma əminəm ki, o insanlar artıq bir prezentasiya ver, ki, bir, bir auditoriyanın qabağında digər 20 dəqiqə danışmauzudan dilləri tutulacaq tərbasacaq, qorxacaq, səsindən kövrəkliyi, titrəkli, cümlələri necə gəldi deyir. Öz dili də ha, görürsünüzmü yoldaş? Yəni ancaq öz ətrafımızda Azərbaycan dilinə danışmaq yaxın ətrafımızla da belə deyək, düzdürmü? Bu bitdi mi? Bu qədər də Azərbaycan dili? Ona görə mən həmişə deyirəm ki, baxın biz ingilisini öyrənmə müddəti barədə danışanda mən eyni cür yaxınlaşıram. Baş məlumatlar deyir ki, o Fransızca-sı 3 aya öyrənib. Mən demirəm o heç nə öyrənməyib. Bu barədə bizim Fəxrə Əliyevlə də bir podkastımız olmuşdur, xatırlaysanız. Mən eyni sualı da verdim ki, nədir ingilis dilini öyrənmək? Təxminən şeyxər eyni cavabı da verdi ki, tamam, yəni bəzi mövzularda danışa bilərsən sən. 1 ay da gedib, yəni prinsiplə danışa bilərsən. Biz bunu istisna etmirik. Amma dili öyrəndim, dil bitti. Ya bundan o tərəfəsi yoxdur. Bel olmur yoldaşlar. Dil digər bacarıqlar kimi davamlı. Ömrünüzün sonuna qədər. Ə burada qorxulu bir şey yoxdur ki, bəzi insanlar deyir ki, "Orxan mənim hətta mənim paketlərim 2 ilə mən bitirəcəm." Niyə bitirməyə çalışırsan, dostum? 2 il tamamlanacaq. Sən artıq o qədər güclü ingilis dili biləcəksən ki, o 2 ildən sonra ni öyrənmişdin ingilis dilini? Alət kimi istifadə etməkdə. Həmin o alətdən istifadə edəcəksən və ondan sonrakı karyeranı daha irəli aparacaqsan. Bunun üçün öyrənmişdin sən 2 il ərzində. Yəni dolayısı ilə 2 ildən sonra sən daha çox ingilisini istifadə edəcəksən. Çünki artıq sənin belə bir güclü alətin var. Artıq baxdıqların da, oxuduqların da, danışdıqların da əksəriyyəti ingilis olacaq. Ona görə yolda Mənim hər gün usanmadan, bezmədən, yorulmadan ingilis dili üzərində çalışmağımın da elə səbəbidir. Hər birinizə uğurlar. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.